Salam əleykum, hər vaxtınız xeyir. Bu günlərim sizə Xırdalan şəhərində hündür və quru ərazidə belə bir 3 otaqlı həyət evi çəkib göstərirəm. Qoşadaş kürsülü, qazı suyu, işığı, kanalizasiyası mərkəzi olan bir ev. Buradan arxada bir sotdan çox istifadə üçün torpaq yeri var. Evimizin qiyməti hamısı bir yerdə 65 min manatdır. Real alıcı ilə yenə də qiymətdə razılaşmaq olar. Bu və ya digər evlərimiz var. Ola bilər siz bizim bir videomuza baxırsınız. Səhifəyə keçid eləsəniz bu kimi evlər çoxdur bizdə. Məkanından, ölçüsündən asılı olaraq qiymətlər dəyişir. Otaq sayından asılı olaraq qiymətlər dəyişir. Baxın gördüyünüz 3 otaqdır. Hündürlüyü də ki 3 metrdən də hələ hündürdür. Burada sanitar qovşağıdır. Bu evimizin bir otağıdır. Qiyməti 65 min manatdır. Kombi xətləri də çəkilib. Bu ikinci otağı, bu isə üçüncü otağıdır. Burada yerləşir bizim sanitar qovşağımız. Bura bizim giriş qapımızdır. Burada mətbəx yığılacaq. İstəsəniz mətbəxi ayırmaq olar. Beləsi 3 metrdir, beləsi 2 metr 80 sant. İstəsəniz buradan belə ayıra bilərsiniz mətbəxi. Yenə də bax belə metr yarıma yaxın koridorumuzda qalır. Biz belə açıq saxlamışıq. Telefon nömrəmizdən əlaqə saxlaya bilərsiniz. Evlərimiz çoxdur. Almaq, satmaq istəsəniz etibarlı tərəfdaşınız ola bilərik. Buyurub əlaqə saxlayarsınız. Sağ olun.